Salam hörmətli izləyicilərimiz, sizə bir yeni mənzil çəkib təqdim edirəm. Mənzilimiz 84 kvadrat metr klasik 3 otaqlı mənzildir. 4 mərtəbəli binanın 2-ci mərtəbəsində yerləşir mənzilimiz. Qazı suyu işığı daimidir. Mənzil yerləşir Masazır qəsəbəsində, Qurtuluş 93-ün yaxınlığında AV yaşayış kompleksinə məxsus olan binalardadır. Yəni Apark yaşayış kompleksidir ki, bu binaların 4 mərtəbəli binanın 2-ci mərtəbəsidir qeyd etdiyim kimi. İlk öncə keçdik qonaq otağına. Bura mənzilimizin qonaq otağıdır. Qeyd edim ki, klassik 3 otaqdan ibarətdir. Mənzildə qalacaq kombi, mətbəx mebeli və kondisioner. Otaqlar da geniş ölçülərdədir. 84 kvadrat olsa da otaqları genişdir, işıqlıdır. Hər bir otağın öz pəncərəsi var. Burada uşaqlar üçün nəzərdə tutulmuş yataq otağıdır. Kompleksin yaxınlığından 525 nömrəli marşrut keçir. Dayanacağa çox yaxın ərazidədir. Mərtəbə də orta mərtəbədir. Burada isə yerləşir digər yataq otağı. Şəxsi istifadə üçün təmir olunub. Gördüyünüz kimi səliqəli bir mənzildir. Sənəd şirkət daxili müqavilədir. Qeyd etdiyim kimi qaz, su, işıq daimidir. Sənədi Apark şirkətinə məxsus olan müqavilədir. Yəni şirkət daxili müqavilədir. Birbaşa gedəcək şirkətə olan adamın adına aformut olunacaq. İndi isə keçək mətbəxə. Mətbəxlərlə sizi tanış edim. Burada isə yerləşir solda mətbəx. Belə bir mətbəxi var. Gördüyünüz kimi mətbəx mebeli də quraşdırılıb, tam hazır təchizatdır. Mətbəxdən balkona çıxışı var. Balkondan şkaf yığılıb, kombi qoyulub. Yəni tam hazır giryaşa mənzildir. Qazın sayğacını görürsünüz. Hal-hazırda mənzildə də qaz var, kombi işlək vəziyyətdədir. Qiymət 68 min manatdır. Əlacılara cüzi endirim nəzərdə tutulub. Əlavə məlumat əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənməyi unutmayın. Bu günə bu qədər. Sağ olun.